Dağlar möhkəm yerləşdirilmişdir. Yerin səthi qalınlığı təxminən 100 kilometr olan çoxlu tavalara bölünüb. Bu tavalar bir qismi ərimiş astenosfer adlanan təbəqə üzərində üzürlər. Dağların formalaşması bu tavaların sərhədində baş verir. Yer qabığı okeanlarda 5 kilometr, materik tipli tavalarda 35 kilometr, böyük dağ silsilələrində isə demək olar ki 80 kilometrdir. Və bunlar dağların dayandığı güclü təməllərdir. Quranın bu ayəsində də məhz dağların güclü təməli haqqında danışılır. Və o, möhkəm yerləşdirilmiş dağların sahibidir. Naziyat surəsi 32-ci ayə. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.